Dünyada hər 4 insandan biri bel ağrısından şikayətlənir. Bu, onurğanın və disklərin sürüşməsi, qabarması nəticəsində baş verir. Təbii ki, vaxtında həkim müdaxiləsi olmasa, fəsadlar daha da artır. Fizioterapevtlər əzələ, sinir, sümük və oynaq problemlərini müalicə etmək üçün müxtəlif üsullardan istifadə edirlər. Bunlardan biri də manual terapiyadır. Manual terapiya əllə müdaxilə deməkdir. Manual terapiya əslində fizioterapiyanın bir hissəsidir. Manual terapiya qısa zamanda, yəni bir neçə dəqiqə ərzində pasientin kəskin ağrılarını azaltmaq və ya yox eləmək üçündür. Manual terapiyanın nə qədər faydalı olmasından asılı olmayaraq bir o qədər də zərərləri var. Çünki manual terapiyaya məşğul olmaq üçün ən azından tibbi təhsilin olmalıdır. Yəni adi bir masajist, bir kosmetoloq manual terapiya eləməyə düzgün bir şey deyil. Manual terapiyanın fəsadları onurğa sütununda, qabırğalarda, ümumiyyətlə osteoporoz dövrü olan insanlarda, körpə uşaqlarda sümüklərin qırılmasına qədər gətirib çıxardır. Hətta onurğa sütununun qırılması ifrizə qədər gətirib çıxarda bilər. Manual terapiya üçün də yaş kateqoriyası önəmli, hətta həssas məsələdir. Həkim əllə müdaxilənin risk qrupu haqqında da informasiya verdi. 60-65 yaşdan sonraki insanlar risk qrupuna aiddir. Mütləq diqqətli müayinə olunub, müayinələrdən keçəndən sonra manual terapiya uyğulanmalıdır. Sinirlərin, əzələrin, sümüklərin gedişatını, funksiyalarını bilməliz lazımdır ki, hansı sümük hərəkətli sümükdür, hansı sümük manual terapiya eləmək olar, hansını olmaz. Və yaxud həl beli yırtığı olan insanda manual terapiya mütləq şəkildə göstəriş deyil. Onun üçün diqqətli olmaq mütləq faydalıdır. Biz indi manual terapiyanın əyanı olaraq bir neçə hərəkətini göstərəcəyik. Harada yırtıq var, protruziya var, onu bir 50-60% biz əllə diaqnoz qoya bilirik. Hər pasientə eyni proseduralar, eyni hərəkətlər etmək düzgün deyil. Qabırğa nahiyəsi elə bir sümüklərdir ki, burada qırılma olanda pasient çox zaman bilmir. Hətta 3-4 gün sonra ərzində bilir ki, bunda qabırğasında hər hansı qırılma olub ya yox. Yəni, həmin dəqiqə fəsadını bildirməyə bilər. Bu da bir neçə gündən sonra bilmək, artıq ucaq fəsadın daha da kəskinləşməsinə gətirib çıxardı. Əlinizi qoyun boynunuzun arxasına. Aha, keçirin bir-birinə, barmaqlarınızı keçirin. Aha, qollarınızı açın. Aha, bu şəkildə durub. Aha, boş saxlayın özünüzü. Belinizi düz tutun, düz tutun. Aha, boş saxlayın. Başınızı boş saxlayın. Özünüzü necə hiss edirsiniz, xanım? Əla, yaxşı. Manual terapiyanın seansı 20-60 dəqiqə çəkir, amma bu müddət müraciət edənin vəziyyəti və göstərilən xidmətin növündən asılıdır. Fizə İsmayılova, Rasim Bəhrami, Zaur Səfərov, APA TV.